Bugün bir grup feminist fəal Daxili İşlər Nazirliyinin önündə qadınların öldürülməsinə etiraz məqsədi ilə aksiya keçirib. Aksiya çərçivəsində fəallar Nazirliyin önünə son 10 gündə məişət zəminində öldürülən qadınların adları yazılan tabut qoyaraq etiraz ediblər. Hazırda aksiya iştirakçılarının saxlanıldığı və polis bölməsinə aparıldığı bildirilir. Ben jurnalistim. Hayır, ben jurnalistim. Əlindən boşanma, nə bilim, döyüb səriliyor, bir şeylərin nəsə olmaz kimi söhbətlər edirlər və ən hətta boşanmaq istəyirlər qadınlara, sən bundan sonra kim olacaq, nə boşanmasan, bir tərəf döyülür, sənə yoxdur olabilir, nə bilim, sən qovuların yoxdur, gəlib səhərinin qarşısında kimi reaksiyalar verir. Ara dedim ki, düşünür ki, bu qadınların ölməsi Hanım, inzibatı binanın karşısında 8 aparmaz, icazı almak lazım, icazı verilmeyecek. Saklayın onu, inzibatı binanın karşısında icazı verilmeyecek. Kesin orada sakın. Mən jurnalistəm. Mən jurnalistəm. Gəlin, gəlin.